الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما. أما بعد، عزيز مسلمانlar، mühterem ilm tələbələri، Allahın müvəffəqiyyəti ilə mədrəsəm layihəsi çərçivəsində ilk götürdüyümüz kitabı Allahın müvəffəqiyyəti və rəhmi ilə bitirdik. Və bu kitab bilirsiniz ki, Şeyx Muhammed ibn Abdülvahabın Təfsir Kəlimətü Təvhid kitabı idi. Təvhid kəlməsinin təfsiri kitabı və onu hörmətli Şeyx Salih Əl-Fəvzan, Allah onu qorusun, onun şərhi ilə bu kiçik kitabı biz oxuduq və Allahdan istəyirəm ki, Allah Taala onu biz üçün, hamımız üçün faydalı eləsin. Və bilirsiniz ki, o kitab Lə İləhə İllallah gəlməsindən nə idi və Lə İləhə İllallahın bəzi adlarını, bəzi fəzilətlərini və əsasən də onun təfsirini, yəni düzgün mənasını əhatə eləyirdi. Lakin, bilirsiniz ki, həm o kitabça, yəni, müxtəsər idi və bəzi məsələləri tam olaraq, geniş olaraq, yəni, əhatə eləməmişdi. Ona görə də lazım bildim ki, eyni mövzuda başqa bir kitabdan, başqa bir kitabçadan birinci kitabda, yəni, toxunulan, lakin geniş götürülməyən məsələlərdən biraz götürək, biraz oxuyaq, qoy, yəni fayda tamamlansın və artıq biz Lə İləhə İllallah kəlməsi haqda, yəni daha geniş, yəni daha əhatəli bir elm əldə eləyək və artıq bununla yəni, Lə İləhə İllallah mövzusunu, yəni, bu layihədə tamamlamış olaq. Yoxsa ki, deyirəm bu layihədə, çünki Lə İləhə İllallah bilirsiniz ki, yəni, daim bizimlədir və daim bizim onu öyrənməyə ehtiyacımız var. Lakin bu layihə çərçivəsində ilk dərs olaraq, necə ki, İslamın ilk sözü, İslamın ilk şüarı, Lə İləhə İllallahdır. Həmçinin də bizim də dərslərimizin, bizim də bu layihəmizin ilk öyrəndiyimiz şey qoy Lə İləhə İllallah olsun və bunu tamamlayaq. Və ona görə də bugündən etibarən bir neçə dərsə, 2 və ya 3 dərs ərzində Şeyx Abdurrazzaq İbn Abdülmuhsin Əl-Abbad, Allah onu qorusun, onun bir kiçik kitabçası var. Kəlimətü təvhidi lə iləhə illəllah. Fədailuha və mədluluha və şurubuha və nəvaqibuha. Təvhid kəlməsi lə iləhə illəllah, onun fəzilətləri, onun dəlalət etdiyi şey, yəni mənası, tələb etdiyi şey, şərtləri və onu pozan amillər. Belə bir adda şeyxin, Allah onu qorusun, kitabçası var və biz bu kitabçanı tam olaraq götürməyəcəyik. Oradan seçmə yerləri oxuyub, tərcümə eləyəcəyik və birinci kitabda, Təfsir Kəlimətü Təvhid kitabında nəyə ki götürmüşdüysə, çalışacaq ki, bu dəfə onu bu kitabdan buraxaq, götürməyək və təzə şeylər götürək. Və şeyx 5-ci səhifədən başlayırıq. Şeyx buyurur ki, Fədailu kəliməti təvhid, Lə iləhə illəllah. Təvhid kəlməsi, Lə iləhə illəllahın fəzilətləri. İnnə lihədihil kəlimətil cəliləti fədailə azimə və fəvadilə kərimə və məzəyə cəmmə. Deyir ki, bu cəlil, əzəmətli kəlmənin
böyük fəzilətləri, əzəmətli fəzilətləri var və bir çox xüsusiyyətləri var. Lə yümkünü li əhədin istiqsauhə. Heç kəs bunları tam sayıb bitirməz. Və hiyə əfdalül kəliməti və əcəlluha və əzamuha. Və bu kəlmə, kəlmələrin, sözlərin ən əfzəli, ən fəzilətlisi və ən əzəmətlisidir. Və li əclihə xuliqatil xaliqatu və ursilətil rusulu və unzilətil kütub. Və ona görə, bu kəlməyə görə məxluqat yaranıb, elçilər göndərilib və kitablar indirilib. Və bihə iftaraqan nəsu ilə müminin və kuffar və suədəyi əhlil cənnəti və əşqiyəyi əhlin nar. Və deyir ki, bu kəlmənin səbəbi ilə insanlar möminlərə və kafirlərə ayrılıb. Xoşbəxt cənnət əhlinə və bədbəxt cəhənnəm əhlinə ayrılıb. Necə ki, keçən kitabda götürdük ki, Əl-Fəriqatü beynəl küfri vəl-İslam. Yəni, küfrlə İslamı ayıran kəlmədir. Sonra şeyx bəzi adlarını da burada zikr eləyəcək Lə iləhə illallahın hansını ki, biz keçən kitabda götürməmişik. Ona görə diqqətli olun. Deyir ki, Fəhiyyəl ürvatul vusqa. O, möhkəm ibdir. Və hiyyə kəlimətü təqva. Təqva kəlməsidir. Və hiyyə əzamu arkəni dini və əhəmmu şüəbil imən. O, dinin rükunlarının, ərkanlarının ən böyüyü və imanın şöbələrinin ən mühümüdür. Və hiyə səbilul fəvzi bil cənnəti və nəcəti minən nar. Və o, cənnəti qazanmağın və cəhənnəmdən xilas olmağın yoludur. Və hiyə kəlimətü şəhədə. Baxın, təzə adlardan şəhadət kəlməsi. Və miftəxu dəris səhədə. Xoşbəxtlik evinin açarı. Bu da təzə adlardandır. Və aslu dini və əsasuhu və rəsu əmrih. Dinin əsası, əsli və başıdır. Və fədailu hədiyil kəliməti və məvqi'uhə minəd-dini fəvqə mə yasifuhul vasifunə və yərifuhul ərifun. Və deyir, bu kəlmənin fəzilətləri və onun dindəki yeri bütün vəsf edənlərin vəsfindən və bütün bilənlərin bilgisindən daha böyükdür, daha üstündür. Şəhidəllahu ənnəhu lə iləhə illə huvə vəl-mələikətü və ulul-ilmi qaimən bil-qist, lə iləhə illə huvəl-əzizul-həkim. Allah-u Teala buyurur ki, Əl-İmran surəsi 18-ci ayədə, yaratdıqlarını ədalətlə idarə edərək Allah şahidliyi etdi ki, ondan başqa ibadətə haqqı olan ilah yoxdur. Mələklər də, elm sahibləri də buna şahidliyi etdilər. Ondan başqa ibadətə haqqı olan ilah yoxdur, o qüdrətlidir, hikmətlidir. Və gördüyünüz kimi bu ayədə Lə iləhə illallahın şəhadətinin əzəmətliyi bildirir. Allah Taala buna ilk növbədə olaraq, Allah Taala buna şahidliyi edir və sonra mələkləri şahid gətirir, mələklər şahidliyi edir və sonra da elm sahibləri. Sonra şeyx davam edir. Və deyir ki, وَمِمَّا وَرَدَ فِي فَضْلِ هَذِهِ الْكَلِمَةِ فِي الْقُرْآنِ الْكَرِيمِ أَنَّ اللَّهَ تَبَارَكَ وَتَعَالَى جَعَلَهَا زُبْدَةَ دَعْوَةِ الرُّسُلِ وَخُلَاصَةَ رِسَالَتِهِمْ. Və bu kəlmənin fəzilətlərindəndir ki, Allah Taala Qur'an-ı Kerimdə bu kəlməni bütün peyğəmbərlərin, bütün elçilərin dəvətinin əsası, xülasəsi, qaymağı eləyib. Və bu barədə biz keçən kitabda buna toxunmuşuq və orada bir neçə ayə zikr olunmuşdu və onlardan biri də budur ki, Allah Taala buyurur, وَلَقَدْ بَعَثْنَا فِي كُلِّ أُمَّةٍ رَسُولًا أَنِعْبُدُ اللّٰهَ وَجِتَنِبُ الطَّاغُوتِ. Biz hər bir ümmətə, hər bir qövmə elçi göndərdik ki, onlara desinlər ki, Allaha ibadət edin və tağutdan çəkinin. Və bu mənada bir neçə ayə keçən dərslərimizdə zikr olunmuşdu.
Və onlardan daha biri də o idi ki, Allah Taala buyurur ki: "Yunazzilul malaikata bir-ruhi min amrihi ala man yasha'u min ibadihi an anziru annahu la ilaha illa ana fattaqun." En-Nahl surəsi 2-ci ayədə Allah Taala buyurur ki, o mələkləri öz qullarından istədiyinə öz vəhyi ilə göndərir ki, qullarımı qorxudun. Qullarımı qorxudun ki, məndən başqa ibadətə layiq məbud yoxdur, məndən qorxun. Bu ayəni keçən kitabda biz oxumuşduq. Və indi Şeyx Abdurrazaq, Allah onu qorusun, bu ayə barədə çox gözəl bir fayda gətirir və buyurur ki, وَهَذِهِ الْآيَةُ هِيَ أَوَّلُ مَا عَدَّدَ اللَّهُ عَلَى عِبَادِهِ مِنَ النِّعَمِ فِي هَذِهِ السُّورَةِ. Deyir ki, bu surədə Allahın öz qullarıma verdiyi nemətləri zikr etdiyində, yəni ilk nemətdir. Yəni bu ay, bu surə qardaşlar, En-Nahl surəsi başdan ayağa Allahın nemətləri ilə doludur. Yəni Allah öz nemətlərini, qullarına olan öz nemətlərini bu surədə, bu surənin ayələrində sadalayır. Və onlardan birinci, çünki bu surənin ikinci ayəsidir, əvvəlidir və burada ilk neməti sadalayır, ilk neməti zikr eləyir və bu da nədir? La ilahə illallah nemətidir. Və ondan sonraki ayələrdə deyir: "Xalaqəs səməvati vəl ard", yəni göyləri və yeri yaratdı. Ondan sonra xalaqəl insan, yəni insanı yaratdı və s. Vəl ənəamə xalaqəhə, yəni heyvanları yaratdı. Ənzələ minə səməyi mən, göydən su endirdi. Sonraki ayələrdə deyir: "Yumbitu ləkum bihi zərə", yəni onunla, yəni o suyla sizin üçün əkin bitirir və s. Və səxərə ləkumun leylə və nəhərə və şəmsə və qamar, sizin üçün gecəni, gündüzü, günəşi, ayı təslim edib, təsxir edib, yəni sizin öhdəliyinizə buraxıb. Və bu surə başdan ayağa nədir? Allah Taalanın nemətlərindən ibarətdir və birinci olaraq da La ilahə illallah zikr olunub. Və ona görə də şeyx deyir ki, fədəllə zəlikə alə ənnət təvfiqə lidəlikə huvə əzamu ni'milləhi təhələ əlləti əsbəğəhə alə ibadih. Və deyir, bu ona dəlalət edir ki, La ilahə illallahı demək və onu həyata keçirmək, yəni buna müvəffəq olmaq nədir? Allahın öz qullarına verdiyi, əta etdiyi nemətlərin ən böyüdür. Və ona görə də Sufyan ibn Uyeynə deyir ki, yəni şeyx burada gətirir ki, Və qalə Sufyan ibn Uyeynə rəhiməhullah, Mə ənəməllahu alə abdin minəl ibadi ni'mətən əzəmə min ən arrafəhum la ilahə illallah. Deyir ki, Allah qullarına la ilahə illallahı onlara öyrətdiyi kimi, yəni bundan böyük bir nemət verməmişdi. Yəni Allahın qullarından hər hansı bir quluna verdiyi ən böyük, ən əzəmətli nemət ona la ilahə illallahı öyrətməsidir, tanıtmasıdır. Və sonra Şeyx Abdurrazaq Qurani Kərimdə La ilahə illallahın fəzilətlərini zikr eləyir və bunlardan bir neçəsini biz oxuyub öyrənəcəyik inşallah, hamısını yox. Və onlardan birincisi Şeyx buyurur ki, وَمِنْ فَضَائِلِهَا أَنَّ اللَّهَ وَصَفَهَا فِي الْقُرْآنِ بِأَنَّهَا الْكَلِمَةُ الطَّيِّبَةُ. La ilahə illallahın fəzilətlərindən birincisi odur ki, Allah Taala onu Qurani Kərimdə الْكَلِمَةُ الطَّيِّبَةُ gözəl söz olaraq vəsf edir. Qal Allahu Teala: "Əlm tara keyfə zərəballahu məsələn kəlimətən tayyibətən kəşəcərətin tayyibə əsləhə səbitun və fərəhə fissəmə tu'ti ukuləhə kullə hinin biizni rabbihə və yadribullahul əmsələ linnəsi ləalləhum yetəzəkkərun." İbrahim suresi 24-cü 25-ci ayələrdə Allah Teala buyurur ki, görmürsənmi Allah necə misal çəkir? Gözəl söz, gözəl ağac kimidir, hansı ki onun kökü sabit, möhkəm, budaqları isə göydədir. O, Rəbbinin izni ilə hər vaxt bar verir. Allah insanlar üçün misallar çəkir ki, bəlkə xatırlayarlar. Və bu ayənin təfsirində təfsir alimləri deyirlər ki, buradakı kəlimətən tayyibə,
Yəni gözəl söz la ilahə illallahdır. Onun əsli möhkəmdir, sabitdir, kökü və fərəlləri, yəni budaqları isə nədir? Səmadadır, səmaya ucalır. Sonra ikinci fəzilətini gətirir və deyir ki, vahiyyəl qavlu səbit və o həmçinin Allah Taala Quranda onu nə adlandırıb? Möhkəm, sabit söz. Fi qavlihi tealə, yusəbbitullahu ləzina əmənu bil qavli səbiti fil həyəti dünyə və fil əxirə və yudillullahu zalimin və yəfəlullahu mə yəşə. Allah Taala buyurur ki, bu da İbrahim surəsi 27-ci ayədə keçir. Allah sabit, möhkəm olan söz ilə dünyada da, ahirətdə də iman edənləri sabit saxlayır. Allah zalimləri azdırır, Allah istədiyini edir. Burada əl-qavlu səbit, lə iləhə illallahdır. Sonra üçüncüsü, və hiyəl əhdu fi qavlihi tealə, lə yəmlikunə şəfəətə illə mən ittəxəd indər rəhməni əhdə. Məryəm surəsi 87-ci ayədə keçən Rəhmandan əhd almayanlardan başqaları şəfaətə malik olmayacaqlar. Bu ayədə əhd, yəni şəfaət edənlərin, yəni kim ki şəfaət edəcək, onların Allahdan aldıqları əhd nədir? Təfsir alimləri deyirlər ki, bu əhd lə iləhə illallahdır. Ruviyə ən İbn Əbbəsin radiyallahu ənhümə ənəhu qal, العهد شهادة أن لا إله إلا الله ويتبرأ إلى الله عز وجل من الحول والقوة وهي رأس كل تقوى. Və İbn Abbasdan rəvayət olunub ki, o belə deyir. Əhd, yəni bu ayədəki əhd, la ilahe illallah şəhadətidir. Yəni, insan güc-qüvvətdən neynir? Yəni, onları Allaha aid edir. Yəni, la həvlə və la quvvətə illə billəh sözünü burada nəzərdə tutur. Yəni ki, insan deyir ki, yəni bir haldan başqa hala keçmək imkanı, həmçinin qüdrət, yəni güc-qüvvə nədir? Yalnız Allahdandır, yalnız Allahlandır. Yəni, ona yalnız Allah müvəffəq eləyir. Və sonra da deyir ki, və hiyə rəsu kulli təqva və o, yəni bu kəlmə lə iləhə illallah hər bir təqvanın başıdır. Hər bir təqvanın başıdır. Və bu əsəri Tabarani duada zikr eləyib. Və sonra lə iləhə illallahın Quranda fəzilətlərindən daha biri, artıq biz 11-ci səhifəyə keçirik. Yəni 4-cüsü və min fədailihə ənnəhə hiyər rabitatul həqiqiyyətul ləti ictəmə aleyhə əhlü dinil İsləm. Onun fəzilətlərindəndir ki, İslam dininin əhli onun üzərində birləşib və o, onları bağlayan həqiqi bağdır. Lə iləhə illallah, müsəlmanları toplayan, müsəlmanları bağlayan həqiqi bağdır. Fəaleyhə yuvalunə və yuadun. Və onun üzərində dostluq və düşmənçilik edirlər. Və bihə yuhibbunə və yubğidun. Və ona görə neynirlər? Sevirlər və nifrət edirlər. Və bi səbəbihə asbəhəl mücteməul muslimu kəlcəsədil vəxid və kəlbunyənil marsuz yaşuddu bəğduhu bəğda. Və deyir, onun səbəbi ilə müsəlman cəmiyyəti bir cəsəd kimidir. Və sıx, möhkəm bir bina kimidir ki, bir-birini tuturlar. Qalə şeyxul əlləmə Muhammed Əl-Əmin Şınqiti rəhiməhullah fi kitabihi Adva il-Bəyən. Şeyx Əlləmə Muhammed Əl-Əmin Şınqiti, Allah ona rəhmət eləsin, öz Adva il-Bəyən kitabında belə deyir. وَالْحَاصِلُ أَنَّ الرَّابِطَةَ الْحَقِيقِيَّةَ الَّتِي تَجْمَعُ الْمُفْتَرِقَ وَتُؤَلِّفُ الْمُخْتَلِفَ هِيَ رَابِطَةُ لَا إِلَهَ إِلَّا اللّٰهِ Deyir ki, ixtilafda olan və ya ayrı-ayrı olanları cəm eləyən əsl, həqiqi bağ La İlahe İllallah'dır. أَلَا تَرَى أَنَّ هَذِهِ الرَّابِطَةَ الَّتِي تَجْمَعُ الْمُجْتَمَعَ الْإِسْلَامِيَّ كُلَّهُ كأنه جسد واحد وتجعله كالبنيان يشده بعضه بعضا. Və burada qardaşlar fikir verin. Burada böyük bir fayda gətirəcək şeyx. Və deyir ki, görmürsənmi ki, bu rabitə, bu bağ hansı ki İslam cəmiyyətini
bir edir. Sanki onlar bir cəsəddir və onları bir-birini sıx tutan bina kimi edir. Atafət qulubə həmələtil arşi və mən həvləhu minəl mələikəti alə bəni ədəmə fil ard mə beynəhum minəl ixtiləf. Deyir ki, yəni sən görmürsənmi ki, bu kəlmə atafət qulubə həmələtil arşi, yəni ki, ərşi, Allahın ərşini daşıyan mələkləri və onun ətrafında olan, ərşin ətrafında olan mələkləri neyib? Yerdə olan Adəm övladları ilə bağlayıb. Halbuki onların arasında nə var? Yəni, fərqlilik var. Yəni, mələklər hara, insanlar hara? Həmçinin Allahın ərşini ən əzəmətli məxluqu daşıyan əzəmətli mələklər hara? Biz hara? Amma görün, Allah Taala nə buyurur? Qalə Teala, Əlləzina yəhmilunəl arşə və mən həvləhu yusəbbihunə bihamdi rabbihim və yu'minuna bihi və yəstəğfiruna lillezina amanu rabbana vəsi'ta kulli şey'in rahmeten və ilma fəğfir lillezina tabu vəttəbəu səbilaka və qihim əzabəl cəhim. Allah Taala Gafir surəsi 7-ci ayədə buyurur ki, ərşi daşıyanlar və ətrafındakılar Rəblərinə həmd edərək ona təriflər deyirlər. Fikir verin, mələklərdən söhbət gedir, ərşi daşıyan mələklərdən. İndi baxın, görün nə deyir. Ona iman edirlər və iman edənlər üçün, yəni möminlər üçün bağışlanma diləyirlər. Yəni belə deyirlər, ey Rəbbimiz, sən hər şeyi rəhmətin və elminlə əhatə etmisən, tövbə edib sənin yolunu tutanları bağışla və onları cəhənnəm əzabından qoru. Fikir verin, qardaşlar. Lə iləhə illallah yalnız insanları, yalnız müsəlmanları bir-birinə bağlamır. Həmçinin mələkləri də, bu əzəmətli məxluqları da insanlara yaxınlaşdırır, insanlarla bağlayır və onun səbəbi ilə mələklər bu kəlməni deyənlər, bu kəlməni həyata keçirənlər üçün Allahdan bağışlanma diləyirlər və bu çox əzəmətli faydadır. Sonra Şeyx buyurur ki, فَقَدْ أَشَارَ تَعَالَى إِلَى أَنَّ الرَّابِطَةَ الَّتِي رَبَطَتْ بَيْنَ حَمَلَةِ الْعَرْشِ وَمَنْ حَوْلَهُ وَبَيْنَ بَنِي آدَمَ فِي الْأَرْضِ حَتَّى دَعَوُوا اللَّهَ لَهُمْ هَذَا الدُّعَاءَ الصَّالِحَ الْعَظِيمِ إِنَّمَا هِيَ الْإِيمَانُ بِاللَّهِ جَلَّ وَعَلَى. Deyir ki, Allah Taala bu ayələrdə işarə eləyir ki, ərşi daşıyan mələklərlə və onun ətrafında olan mələklərlə İnsanların, yer üzərindəki insanların arasında bağ yaradan, yəni bağlayan və onlara yer üzərindəki insanlar üçün bu gözəl, salih duanı etməyə vadar eləyən nədir? Allah Cəllə və Aləyə imandır. Yəni, lə iləhə illallahdır. İlə ənqal və burada yəni Şeyx Muhammed Əmin Şınqitinin sözlərini gətirirdi Şeyx Abdurrazaq və burada bəzi sözlərini buraxır və deyir ki: "Və bil cümləti fələ xilafə beynəl müsliminə ənnər rabitətə ləti tərbətu əfrədə əhlil ərd bağdəhum bi bağd və tərbətu beynə əhlil ərd və səmə hiyə rabitətu lə iləhə illəllah." Deyir ki, və bir cümlə ilə desək, yəni ümumən desək, müsəlmanlar arasında xilaf yoxdur ki, yer üzərindəki fərdləri bir-birinə bağlayan, həmçinin yer əhli ilə göy əhlini bir-birinə bağlayan bağ lə iləhə illallah bağıdır. Fələ yəcuzu əlbəttə ənnidəu birabitatin qeyrihə və heç bir halda icazəli deyildi ki, başqa bir bağ, başqa bir rabitə iddia olunsun, çağırılsın. İntəhə kəlamı. Şeyxin sözü burada bitir və burada kiçik bir təliq, kiçik bir açıqlama eləmək istəyirəm. Burada şeyx nə demək istəyir? Yəni, insanları bir-birinə bağlayan, müsəlmanları bir-birinə bağlayan həqiqi bağ lə iləhə illallah kəlməsidir, tövhiddir. Çünki Allah Taala buna görə insanları yaradıb, buna görə dinləri göndərib, buna görə elçiləri göndərib və hər hansı bir başqa şüar üzərində,
insanları birləşdirməyə çağırmaq icazəli deyil və mümkünsüzdür. Çünki bugünkü günümüzdə şüarlar və həqiqi olmayan bağlar çoxdur. Kimi millətçilik üzərində insanları dəvət edir. Deyir, gəlin millətçilik üzərində birləşək. Kimi hər hansı bir məqsəd üzərində birləşməyə çağırır. Necə ki, bir çox hizblər, Əl-İxvanül-Müslimun və başqa hizblər nəyə dəvət edirlər? Sırf hakimiyyəti ələ keçirmək üzərində birləşməyə çağırırlar. Və buradan da onların yəni fəsadlı əqidələri və fəsadlı dəvətləri yəni üzə çıxır. O da nədir? Allah Taala bizi lə iləhə illallah üzərində cəm edir. Və kim lə iləhə illallahı doğru düzgün həyata keçirməzsə, onun tövhid əhli ilə birləşməsi, aralarında düzgün, sağlam bir bağ olmağı mümkünsüzdür. Lakin İxvan-ı Müslimin və başqaları nə edir? Onlar, yəni, eyni məqsədlərə görə və məqsədləri də bilirsiniz ki, bütün dünyada, bütün ölkələrdə, əgər harada varlarsa, oradakı hakimiyyəti ələ keçirməkdir, oradakı kürsünü, hakimiyyət kürsüsünü ələ keçirməkdir və onların çağırışları nədir? Lə iləhə illallah üzərində deyil. Və onların batil qaydalarından da odur ki, deyirlər ki, gəlin, birləşək, çünki bizim məqsədimiz eynidir, bizim əqidəmiz ayrı olsa da birləşək və yəni ittifaq etdiyimiz şeydə birləşək və ittifaq etdiklər də nədir? Hakimiyyət və ixtilaf etdiyimiz şeylərdə isə bir-birimizə üzr gətirək. Və bu da batil bir qaydadır, qardaşlar. Və bu, Şeyx Məhəmməd Əmin Şinqitinin də sözündən bu aydın olur. Batil bir qaydadır. Yəni, onların etdiyi kimi qəbirlərə ibadət edənlərlə, insanlara ibadət edənlərlə, yəni, tövhiddən kənar olanlarla, şirk əhli ilə tövhid əhli heç vaxt birləşə bilməz. Lakin görürsünüz ki, kim fikir veribsə İxvan-ı Müslümin tarixinə, görəcək ki, onlar tarix boyu rafizlərlə də yəni, yaxın olublar, bir olublar və sufilərlə də və başqa batil şirk cəmaatlarla da, firqələri ilə də. Və ona görə də onların işləri, onların məqsədləri heç vaxtda lazım olduğu kimi uğur qazanmayıb və qazanmayacaqdır. Çünki şeyx necə ki deyir, Lə iləhə illallah insanları bir-birinə bağlayan, müsəlmanları bir-birinə bağlayan yeganə bağ, düzgün, həqiqi bağ məsnədir. Lə iləhə illallahdır. Və sonra şeyx 5-ci fəziləti gətirir və deyir ki, وَمِنْ فَضَائِلِ هَذِهِ الْكَلِمَةِ أَنَّهَا أَفْضَلُ الْحَسَنَةِ Və bu kəlmənin fəzilətlərindən də odur ki, o, həsənətlərin, yaxşılıqların ən üstünü, ən əfzəlidir. قَالَ اللَّهُ تَعَالَى مَنْ جَاءَ بِالْحَسَنَةِ فَلَهُ خَيْرٌ مِنْهَا Ən-Nəmil surəsi 89-cu ayədə Allah Taala buyurur ki, kim həsənətlə yəni yaxşılıqla gələrsə, ondan xeyir tapacaq, ona xeyir olacaq. Və qad varədə ən İbn-i Məs'udin və İbn-i Abbasin və Bi Hureyrətə radiyallahu anhum və qeyrihim ənəl muradə bilhəsənə la iləhə illallah. Və şeyx deyir ki, bəzi səhabələrdən, adlarını çəkdiyim səhabələrdən varid olub gəlib ki, buradakı həsənə, yəni yaxşılıq deyəndə Allah Taala Lə iləhə illallahı nəzərdə tutub. Burada həsənənin mənası Lə iləhə illallahdır. Və ən İkrimətə rəhiməhullah fi qavli illahi əzzə və cəl mən cəə bil həsənəti fələhu xayrun minhə qalə qavlu Lə iləhə illallah qalə ləhu minhə xayr liənəhu lə şeyə xayrun min Lə iləhə illallah. Və İkrimə tabinlərdən olan İkrimə Allahına rəhmət eləsin buyurur ki, bu ayənin, bayaq dediyimiz ayənin təfsirində buyurur ki, Lə iləhə illallah sözü. Yəni, burada həsənət, Lə iləhə illallah mənasındadır. Deyir ki, onunla gələn, yəni qiyamət günü Rəbbinin hüzuruna onunla gələn xeyir qazanmış olacaq. Ondan ona xeyir olacaq və niyə görə? Deyir, çünki Lə iləhə illallahdan yaxşı, Lə iləhə illallahdan xeyirli bir şey yoxdur. Yəni, Lə iləhə illallah ən xeyirli, ən üstün həsənətdir, yaxşılıqdır.
yaxşı əməldir. Və qəd səbətə fil musnədi və qeyrihi ən Əbi Zərrin radiyallahu anhu ənhu qal və musnəddə, İmam Əhmədin musnədində və başqa kitablarda, hədis kitablarında Əbu Zər rəvayət eləyir ki, Allah ondan razı olsun, Qultu, ya Rasulallah, əllimni əmələn yuqarribuni minəl cənnəti və yubəiduni minəl nar. Dedim ki, ey Allahın elçisi, məni cənnətə yaxınlaşdıracaq və cəhənnəmdən uzaqlaşdıracaq bir əməl öyrət. Fəqalə, İzə əmiltə səyyətən fəəməl həsənətən fə innəhə əşr əmsəlihə. Deyir və Peyğəmbər s.ə.v buyurdu ki, əgər bir pislik eləsən, bir pis əməl etsən, yaxşı əməl et. Yəni, dərhal ondan sonra yaxşı əməl et, fə innəhə əşr əmsəlihə. O, 10 qat olacaq. Yəni, bir yaxşı əməlin, bilirsiniz ki, bir həsənətin ayədə də keçib ki, onun mükafatı 10 qatdır, 10 dəfə artırılır. Yəni, ən azı 10 dəfə artırılır. Qultu, ya Rasulallah, dedim, ey Allahın elçisi, əfim əfəminəl həsənəti, lə iləhə illallah, lə iləhə illallah, o yaxşılıqlardandır mı, həsənətlərdəndir mi? Qalə, nəm, hiyə əhsənul həsənət. Peyğəmbər s.ə.v buyurdu, bəli, o, ən yaxşı həsənətdir, ən həsənətlərin, yaxşılıqların ən yaxşısıdır. Və bununla Şeyx Abdurrazaqın gətirdiyi Quranda olan Lə iləh illallahın fəzilətləri bitir və biz yenə qeyd edirəm ki, hamısını götürmədik, seçdik, keçən kitabdakı olanları ixtisar elədik və bəzi başqalarını da ixtisar elədik ki, asan olsun və müxtəsər olsun və gələn dərsdə də inşallah sünnədə olan fəzilətləri barədə danışacaq. Orada da 7-dir, səhv eləməmsə, bu Quranda olanlar 5, sünnədə olanlar 7 və ondan sonra da Lə iləh illallahın şərtlərini götürəcək inşallah qısa şərhlə. Çünki bilirsiniz ki, birinci kitabda, Təfsir Kəlimət-i Təvhid kitabında Şeyx Lə iləh illallahın şərtlərini yalnız qeyd etmişdi, bir cümlə ilə keçmişdi və şərh eləməmişdi. Və Şeyx Abdurrazaq bu kitabçada isə şərh eləyir, ona görə də onu da götürəcək müxtəsər şərhi və bununla Lə iləh illallah mövzusunu Allahın izni ilə bitirəcəyi. Vallahu ələm və sallallahu və səlləm ələ nəbinə Muhammed.